deməyəli izləyəcəyimiz. Hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində, can təpədə gözəl bir həyət evini təqdim edəcəm. Deməli, dəyərli izləyicilərim, qeyd etdim ki, evin yerləşdiyi ünvan çox əla bir ünvandadır və satış platformasında olan evlərdən tamamilə fərqlidir. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Ev tikilib, təmir olunub və yaşayış olunub. 6 otaqlı evdir. Gördüyünüz kimi bu formada həyətan sayısı var və bundan da əlavə olaraq dəyərli izləyicilərim, gördüyünüz kimi bax burada həyətdə alan adam obyekt kimi istifadə edə bilər. Çünki evin e, düz qapısının önü mayır xəttdir. Yəni burdan marşrutlar, yəni gündəlik istifadə olunan yoldur. Gördüyünüz kimi tam asfaltdır, yenə asfaltlanır. Bax burda məsələn e, siz obyekt kimi də istifadə edə bilərsiniz. Və daha çox vaxt itirmədən bu gözəl evdən sizi daha yaxından tanış edim. Dəyərlisiz deyəcəyimiz bir şey etmək istəyirəm ki, ev iki ailəyə, yəni yararlı bir evdir. İki qardaş üçün iki ailəyə Yararlı bir evdir. Gördüyünüz kimi bax bu formada, gözəl görünüşü var. Təmir və bu formada qalıb. Yəni bu formada da satışa çıxarılıb. Alt hissəsinin təmiri 70% görülüb. Yəni divarlar ağardılıb. Mən sizə alt hissəsinin görüntüsünü göstərim. Bax bu formada aşağı hissəsində olan birinci otaqdır. Burada ikinci e, otaqdır. Əgər izləyəcəyimiz gördüyünüz kimi atma taxtalar çox yaxın məsafələrlə atılıb. Yenə yəni, baxın burada belə aşağı hissəsində olan növbəti otaqdır. Və baxam burada da belə bir otaq var. Gələcəkdə, yəni kim alsa buranı da ev kimi istifadə edə bilər. Və daha çox vaxt demədən dəyərliz izləyicilərimiz. Qaxıb evin üst hissəsini sizlərə tanış edəcəm. Və bunu da bildirim ki, dəyərliz izləyicilər, həyətanın sahəsində bax bu burdan belə ayırıb bax bu hissəni ayırıb obyekt kimi istifadə etmək olar. Yəni pod obyektin ərazidə yerləşən bir evdir. Qaxıb evin ikinci mərtəbəsini sizlərə tanış edəcəm. Üst hissədə tam, yəni 3 otaq, tam təmirlidir. Deməli, gördüyünüz kimi evin dəhərizə bax bu formadadır. Döşəməsi laminatdır. Divar qarızları da yəni, çox səliqəli seçilib. Daxil oluruq evin qonaq otağına. Baxın bu formada gözəl qonaq otağı var. Dəyərizləyəcəyimiz bunu da bildirim ki, evin yerləşdiyi ünvan çox əla bir yerdədir. Aktiv bir məhəldədir. Yaxınlığında orta məktəb, marketlər bütün şəraitlər mövcuddur. Döşəməsi laminatdır. Baxın burada qonaq otağında televizor qatdırılan yeri görülüb. Deməli amma ha. Deməli, burada baxın, belə bir mətbəxdir. Mətbəxinin ölçüləri də genişdir. Bir də daha da ünvanı qeyd edirəm ki, ünvan Masazır qəsəbəsində 142 nömrəli marşrut dayanacağına yaxın Can Təpədə, 100 göçü nömrəli marşrut dayanacağına yaxın bir yerdədir. Bu ə, ərazi Resulka qərisinə daha yaxındır. Yəni Filanlı ərazisi ilə məlumatı olan şəxsdə, yəni ətraf tanıyan İnsanlar bilir ki, yəni çox yaxın bir məsafədədir. Girişi, çıxışı rahat bir ünvanıdır. Deməli, burada belə bir hamam otağıdır. Gördüyünüz kimi çox gözəl təmir olunmuş hamam otağıdır. Və baxın, burada belə bir növbəti otağıdır, yataq otağıdır. Ümumilikdə üst hissədə 3 otaqdır və bu 3 otağın da üçü də geniş ölçülüdür. Hər bir pəncərənin qarşısı da açıqdır dəyərliz izləyəcəyəm. Bir evdə kombi fətləri çəkilib. Təmir işləri bir daha təşəkkür edirəm ki, çox yüksək səviyyədə görülüb. Qiyməti 85.000 manatdır. Real alıcılara qiymətlə razlaşma olunacaq. Evin sənədləri tam qaydasındadır. Birbaşa olaraq notarial qadağa satışa olunacaq. 3 sot torpaq sahəsində inşa olunub və dəyərliz izləyəcəyimiz evin yerləşdiyi ünvan bir daha təşəkkür edirəm ki, 142 nömrəli marşrut dayanacağının tam üzərindədir. Videomu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənmək unutmayın.